O məni həyat yoldaşı kimi qəbul eləmir. Qızını etibar eləməyibsən, onu hər döyəsən, nə vurasan. Kapitanla Gülsüm xanımı ayırmaq istəyirsən. Mən? Mən bu arabadan qalxacam və sənə sübut edəcəm. Ümumiyyətlə, mən hamıya sübut edəcəm ki, insan istədiyinə nail olar. Səni sevirəm, uğur. Günəş, Gülsüm evdən göndərmək üçün Flora ilə əl bir olub. Qara Yazı serialı bu axşam saat 21:40-da.